Qoyun-qoyun niyə qədər Tofiq ilə danışıb bildiyim yerdə Ayaz bizi gördü, işsəndicim vurdu təpəsinə. Sevda, mən deməsəm də fikirləşirdim ki, əgər sən mənə yox desən, mən küsərəm həyatdan, daha heç kimi sevə bilmərəm. İnanıram, Ayaz, inanıram. Tofiq, sənin o keçən dəfə evlənməyin bizə çox baha başa gəldi ya. Sən mənə qarşı əvvəl kimi deyilsin. Yadıva gəlir, biz nəlaqsa oturub bir xoş söhbət eləmişik. Doğrudan Tofiq, ciddisən? Az bir səbrin olsun da, sən niyə bütün kartları açıb dökürsən? Onsuz da mədəd bütün məsələləri həll eləyirdi də.